Güclü öskürək, yüksək hərarət və uzunmüddətli boğaz ağrısı ilə müşahidə olunan virus infeksiyaları sürətlə yayılıb. Hər il payız-qış mövsümünün gətirdiyi respirator virusları əhali bu il daha ağır keçirir. Sətəlcəmə qədər gətirib çıxaran xəstəlikdən necə qorunmalıyıq da? Ətraflı əməkdaşımızın sujetində. Bir həftədə gripəm. Bu bilmirəm nədən yayılıbsa, dərman da içirəmsə xeyri yoxdur. Öskürək tutmaları həftələrlə kəsilmir, boğaz ağrısı isə bir çoxunda günlərlə davam edir. Xəstəlik bəzi hallarda ağırlaşaraq ağciyərlərə də təsir göstərir. Son günlər əksər insanlarda bu kimi hallara tez-tez rast gəlinir. Özü bu viruslar deyirlər ki, gətirir, əgər müalicə eləməsən pnevmoniya gətirib çıxardır. Ən çox boğazda ağrı və öskürək kimi qalmışdı. Antibiotik qəbul elədik, yəni nisbətən bəli, əvvəlki nisbətən yaxşılaşdı. Çox pis keçirdim. Öskürək, boğulma. 3 gün, 4 gün heç nə ürəyim istəmədi də yemək zad. İnfeksionist deyir ki, ağır öskürək və nəfəs darlığı respirator virus infeksiyalarının tipik əlamətidir. Həkim vəziyyətin xüsusilə uşaqlar, yaşlılar və risk qruplarında ciddi ola biləcəyini vurğulayır. Bu infeksiyaların kliniki seyri bir-birinə olduqca oxşardır və ona görə də yalnız kliniki əlamətlərə görə bunun hansı infeksiya olmasını haqqında qəti qərar vermək mümkündür. Bunun üçün xüsusi laborator testlər olmalıdır. Birinci növbədə həssas insanlar qrupu, yəni risk qruplarına bunlar daha önəmlidir. Bunlar kimlərdir? Bunlar 2 yaşın altında olan uşaqlardır. Bunlar hamilə qadınlardır. Bunlar immun defisiti müxtəlif səbəblərdən olan və ya ağır xroniki xəstəliklər olan insanlardır. Bəs xəstəlikdən qorunmaq üçün nə etməliyik? Xüsusən də uşaqlara baxmamışdan, qulluqdan qabaq mütləq əllər yuyulmalıdır. Qida qabından əvvəl əllər yuyulmalıdır. Ondan başqa askırdıqda, öskürdükdə nəm salfetlə deməli və yaxud da dirsəklə deməli burnumuzu bağlamalıyıq. Təkcə hava damcı yolu ilə yox, o cümlədən təmas yolu ilə keçə bilər. Həkimlər deyir, vaxtında tədbir görülmədikdə xəstəlik ağırlaşa və sətəlcəm riski yarana bilər. Bu səbəbdən hər kəsə erkən müraciət və profilaktik tədbirlərə əməl etmək tövsiyə olunur. Fidan Səfərov, Bayramov, Nadir Cəlilov, Space xəbər.